Müasir kənd təsərrüfatını, əkin sahələrini, bağları yeni suvarma sistemlərsiz təsəvvür etmək mümkün deyil. Bugün dünyanın kənd təsərrüfatı, əkinçilik və bağçılıq sahəsində lider olan ölkələri yüksək məhsuldarlığa ilk növbədə müasir suvarma sistemlərinin tətbiqi sayəsində nail olublar. Müasir suvarma sistemləri həm su itkisinin qarşısını almaq, kənd təsərrüfatı üçün həyat anlamına gələn suya qənaət etmək, həm də bu suyu itkilərsiz bitkilərin kökünə çatdırmaq imkanıdır. Respublikamızda da son illərdə kənd təsərrüfatı sayəsində məhsuldarlığı artırmaq, yaxşı gəlir əldə etmək, eyni zamanda suya qənaət etmək üçün yeni suvarma üsullarından istifadə olunur. Ölkədə kənd təsərrüfatının ən çox inkişaf edən rayonlarından olan Qubada da əkinçilik və bağçılıq geniş yayılıb. Qubalı mütəxəssislər meyvə bağlarında istər damcı, istərsə də çiləmə suvarma sistemlərində prinsipin əsasən suyun itkilərsiz birbaşa bitkinin özünə çatdırılması və hər bitkiyə uyğun olan qədəri ilə suyun yetməsi olduğunu bildirir. Rayonda meyvə bağlarında əsasən damcı suvarma sistemindən istifadə olunur. Rayonun ən böyük meyvə bağları da hazırda bu sistemdən yararlanır. Sadəcə qlobal istiləşmə prosesində, deyək ki, hava iqliminin isti olmasına görə, yəni suya qənaət olunmasında, suyun maksimal dərəcədə qənaətlə istifadə edilməsində bu sistemin tətbiq olunması, yəni damla sisteminin tətbiq olunmasının olduqca böyük əhəmiyyəti vardır. Müasir bağçılıqda intensiv suvarma üsullarının biri də damlı sistemindən istifadə edilməsidir. Və onun üstün cəhətlərindən biri odur ki, suya olduqca qənaət olunur və su vasitəsilə istədiyimiz, yəni bağban, yəni fermer, bağ sahibi istədiyi gübrəni həmin ağacın kökünə çatdıra bilir. Və müasir bağçılıqda bundan hal-hazırda bütün dünya praktikasında geniş istifadə olunur. Onun qeyd etdiyim təkcə bizim Qubaxaçmaz bölgəsində 5000 hektara kimi intensiv tipli meyvə bağları salınmışdır ki, bunların hamısında damla suvarma sistemindən istifadə olunur. Damla suvarma sistemi vasitəsilə həm suya qənaət olunması, həm də suyun müntəzəm, yəni sistematik olaraq qrafikə uyğun verilməsi və bitkin tələbatına uyğun verilməsi məsələləri çox rahat həll olunur. Müasir Quba rayonunda artıq 1500 hektara qədər müasir damlama üsulu ilə suvarılan meyvə bağları mövcuddur. Təbii ki, damlama suvarmanın çox böyük üstünlükləri vardır. Damlama suvarmanın üstünlüyü ondan ibarət ki, birinci növbədə biz ən qiymətli məhsul olan suya az istifadə olunur, yəni içki çox az olur. Bu baxımdan deməli damlama suvarma sisteminin yüksək üstünlükləri var. Bundan başqa gübrələrin bitkilərə çatdırılması birbaşa suvarma sistemi vasitəsilə çatdırılır və torpaqda nəmliyin azaldığı an, elə həmin günü, həmin anda o suyun verilməsi mümkündür. Lakin çəlləmə sularda bunların mümkün deyil. İstədiyi anda suyun verilməsi mümkün deyil. Gübrənin suvarma sisteminə verilməsi mümkün deyil. Su da həddən artıq içki olur. Bu da əlbəttə ki, sərfəli tərəf deyil. Ona görə də bu dəqiqə Quba rayonunda meyvə bağlarının çox sürətlə damlama suvarmaya keçid dövrüdür. Xüsusən də əvvəllər böyük fermerlər yalnız bu suldan istifadə edirdi. İndi artıq xırda fermerlər, hətta 1 hektar, yarım hektar, 2-3 hektar sahəsi olan fermerlər də artıq bu suya keçməkdədir. Xüsusən də Quba rayonunda 1-ci Nigədi kəndində, 2-ci Nigədi kəndində, Aşağı Atuş kəndində, Hacı Seyirli kəndində çox sürətlə bu damlama üsulunun tətbiqinə fermerlər başlamışdır. Mütəxəssislərin fikrincə kənd təsərrüfatı sərgilərinin təşkili sahibkarlara yeni texnologiyalardan xəbərdar olmaq imkanı qazandırır. Bundan əlavə sahibkarlar Respublikanın kənd təsərrüfatı sahəsində çalışan qabaqcıl şirkətləri ilə tanış olmaq imkanı əldə edirlər. Baş şəhərində böyük kənd təsərrüfatı və qida sərgisi keçirilmişdi. O sərgidə mən də iştirak etmişəm. Təsəvvür edin, deməli, üç böyük salon, hər üçündə demək olardı ki, kənd təsərrüfatı məhsulları, kənd təsərrüfatı texnikaları, toxumlar, tingilər və s. Reklam olunurdu, yəni təqdim olunurdu fermerlərə. Deməli, həddindən artıq bir neçə şirkət, müxtəlif ölkələrin, o cümlədən də Azərbaycan dövlətinin şirkətləri orada damlama üsulundan əlaqədar avadanlıqların və onun qurulma texnologiyasına əlaqədar olaraq təqdimatlar oldu. Deməli, mən damlama suvarma ilə əlaqədar avadanlıqların üstündə dayanmaq istəyirəm. Bizim Quba rayonundan bir neçə fermer də orada iştirak edirdi. Demək olar ki, gedən fermerlərin hər biri o damlama suvarma sistemi ilə məşğul olan şirkətlərlə əlaqə saxladılar, müqavilələr bağladılar və onların ünvanları, onların qiymətləri, avadanlıqların keyfiyyət baxımından dəyərləri qiymətləndirildi və yüksək səviyyədə də bizim bağbanlar
o şirkətlərlə əlaqə və müqavilələr bağladılar və gələcəkdə o şirkətlərdən istifadə etməklə Quba rayonunda bitkili sahəsinin damlama üsuluna keçməsinə təbii ki, çox asan olacaqdır. Əvvəllər hər hansı bir fermer hardan alacağını bilmirdi o texnologiyanı. Çünki orada xırda avadanlıqlardır, orada avadanlıq sayca da çoxdur. Bu baxımdan çətinlik çəkirdilər, bilmirlər hardan götürsünlər, nə eləsinlər. Və bizim belə deyək, idarəmizə də axın çox olurdu Örgən Meydan ötəri. Biz artıq o şirkətləri fermerlərə təqdim etmişik, artıq onlar bilirlər. Və biz təklif elədik ki, oradakı şirkətlərə ki, Quba rayonunda da onların distribütörü yaradılsın və onların satış dükkanları yaradılsın. Və yaxın vaxtlarda bunlar da həyata keçirəkdir və biz birgə artıq bu sahəni genişləndirmədən ötəri əlaqələr saxlayırıq. Belə sərgilərin olduqca böyük əhəmiyyəti vardır və bunun nəticəsində də fermerlər müasir texnologiyalarını istifadə etməklə öz bağlarında o məhsuldarlığı yüksəltmək, eyni zamanda maksimal qənaətlə, maksimal dərəcədə yəni müəyyən qənaətlər eləməklə öz bağlarından, deyək sahələrindən müəyyən məhsuldarlığı əldə edə biləcəklər. Bu gün Azərbaycan bazarına müasir suvarma sistemləri təklif edən şirkətlər arasında lider mövqeyə malik şirkətlərdən biri də Aspayp şirkətidir. Şirkətimiz sahibkarlara kənd təsərrüfatı və yaşıllaşdırma üçün ən müasir suvarma sistemləri təklif edir. Aspayp şirkəti dünyanın 100-dən çox qabaqcıl şirkətlərinin rəsmi distribütörüdür. Sahibkarlara təklif etdiyimiz mal dünya standartlarına uyğun və yüksək keyfiyyətə malikdir. Aspayp şirkəti tərəfindən alıcılara təklif edilən məhsullar arasında suvarma sistemləri, fittinglər, polipropilen borular, bir sözlə əkinçilik, bağçılıq, yaşıllaşdırma işləri üçün lazım olan bütün növ avadanlıqlar yer alır. Şirkət tərəfindən təqdim olunan bütün mallar tam keyfiyyət standartlarına cavab verir. Fermerlər müasir suvarma sistemlərindən istifadənin məhsuldarlığın xeyli artırılmasına, həm də keyfiyyətli məhsul əldə edilməsinə səbəb olacağını bildirirlər. Deməli, əvvəllər biz Sovetlər dövründən bütün bağlarımızı deməli şırım vasitəsilə suvarırdıq. Son zamanlar respublikada damla suvarma üsulu gələndən sonra cəmaatın çoxu, indi, yəni gücü çatan, imkanı olan adamlar çoxu damla suvarma sistemindən istifadə edirlər. Bu sistemin çox böyük əhəmiyyəti, yəni xeyri, keyfiyyəti vardır. Yəni ki, həm damla üsulda suya qənaət olunur, həm məsələn mineral gübrələr həmin damla suvarma üsulunda xətlər vasitəsilə ağaca verilir. Bizə fermer evində, yəni bizdə seminarlar keçirilir. Orada seminarlarda bizə bu haqda məlumatlar verilir. Tək o haqda yox. Yəni damla suvarma üsulu haqqında deməli fermer evinin həyətində yer açılmışdı, göstərmək, yəni fermerləri göstərmək üçün ki, belə yəni suvarma sistemi vardı. Bunu bizə başa salırlar. Yerli şirkət olan Aspayp-ın deməli texnikasından sonra suvarma sistemlərindən istifadə olunur. Yəni son zamanlar həmin Aspayp deməli xarici ölkələrin deməli, şirkətlərlə rəqabət aparır. Uzun illərdir işləyirəm. Vaxtı ilə biz suvarmanı demək olar ki, şırımlar sularla istifadə eləmişik, arx sularla. Ancaq onlar heç bir effekt verməmişdir. Son vaxtlar damla suvarma üsulu ilə suvarma çox yaxşı, gözəl nəticə verir. Mən də bağ sahələrimi damla suvarma üsulu ilə suvarırıq. Onlar həm məhsuldarlığın artırılmasına, həm də ki, suyun ekonomiyasına, həm də ki, suyun sərfəli mövqeyini azaldır. Ona görə də həm də yüksək məhsuldarlıq demək olur. Mənim sahibkar və fermerlərə tövsiyəm odur ki, əsas damla suvarma üsulundan istifadə eləsinlər. Respublika səviyyəsində keçirilən sərgidə də iştirak eləmişəm, həmən sərgidə də həmən suvarma sistemləri orada yüksək keyfiyyətdə, yüksək səviyyədə orada tətbiq olunub. Orada da biz onu tam canlı şahidi olduq ki, bizim suvarma sistemlərimiz xarici o damla suvarma sistemlərindən də onlarla rəqabətə gedirlər və onlarla bərabər güclü səviyyədə aparılır. Ona görə də fermer və sahibkarlara tövsiyəm odur ki, həmin damla suvarma sistemlərindən istifadə eləməyə üstünlük versinlər. Onu da qeyd edək ki, suvarma materialları sahəsində topdan satışla məşğul olan Aspayp şirkəti 2006-cı ildən fəaliyyət göstərir.